Tovuz Olimpiya İdman Kompleksində idman məktəblərinin 6-cı Respublika oyunları çərçivəsində sərbəst güləş üzrə zona yarışlarına start verilib. Belə ki, sərbəst güləş yarışı 3 mərhələdən ibarətdir. Yəni, birinci mərhələdə şəhər və rayonlarda daxili birinciliklərin keçirilməsi, ikinci mərhələdə isə həmin komandaların yığmaları arasında zona yarışları Bakı, Cəlilabad, Qəbələ və Tovuza keçirilmək üzrə planlaşdırılmışdı ki, bunların hamısı artıq bugündən eyni vaxtda start götürüb. Bunlardan qərb bölgəsi, yəni Tovuzda keçirilən yarışda 11-12 yaşlı güləşçilər döşəkçə üzərində qüvvəsini sınayıb. Birincilikdə 14 komanda, hər birində 2 məşqçi və müxtəlif çəkilərdə 17 idmançı iştirak edir. İmumilikdə yarışda 150 güləşçi 2 gün ərzində əsas yerlərin sahiblərini müəyyənləşdirməyə çalışacaq ki, Balakəndə təşkil olunacaq 3-cü, yəni final mərhələsinə vəsiqə qazana bilsin. İdman məktəblərinin 6-cı Respublika oyunları çərçivəsində həyata keçirilən zona birinciliyi, sərbəst güləş idman növünün inkişaf etdirilməsi, yeniyetmələrə sağlam həyat tərzinin aşılanması, Respublikanın bölgələrdə bədən tərbiyəsi və idmanın daha da inkişaf etdirilməsi, yeniyetmələrin idman ustalıqlarının artırılması məqsədlərini daşıyır. Həmçinin daha bir məqsəd də ondan ibarətdir ki, belə yarışlarda iştirak edib yığmanın heyətinə cəlb olunaraq ölkəmizə 2012-ci il Olimpiya oyunlarında qızıl medal qazandıran Toğrul Əskərovun yolunu getməkdir. Sonda onu da qeyd edək ki, Balakəndə keçirilən final mərhələsi 23 apreldə start götürəcək. Vüqar Qarayev, Əli Nəsibli, TTV Tovuz.